Değerli izleyiciler, Periskopun efirindən sizlere salamlayıram. Efirde mən Şahmermin sizinleyim. Qonağım isə Turan Partiyasının başkanı Cahandar Bayoğlu'dur. Cahandar Bey, hoş gördük sizi. Sağ olun Şama Bey, teşekkür ederim. Soydaşlarımıza, yurttaşlarımıza salamlar söylüyorum. Teşekkür ederim Cahandar Bey. Cahandar Bey, bilirsiniz ki, fevralın 18-də ölkə başçısı 3 rayona yeni icra başçısı təyin etdi. Nizami, Nərmanov və Kürdəmir rayonlarına. Bundan öncə o da məlumdur ki, bir sıra rayonlara yeni icra başçıları təyin olunub. Hətta bir neçəsi də həbs olunmuşdur. Yəni bu yeni dəyişikliklər, icra başçılarının yenilənməsi nə vəd edir? Bundan əvvəlki dəyişikliklərdən bir nəticə görürsünüzmü? Bu farklı bir değişmeli tabii ki. Eskiden eyni adam gedirdi, eyni adam gelirdi. İndi tabii ki yeni dövrün müəyyən mənada işçiləri olsalar da yeni gələnlər daha çox dövlət başçısının siyasi iradəsini qəbul edən onun kursunda olan adamlardır. Və əslində bu təyinatlar paralel dövlət üzərində dövlətin ağırlığının təmin edilməsi kimi dəyərləndirilməlidir. Və bəlkü dövrlərindən də müqayisə edilməlidir. Bu, fərqli bir təyinatlardır. Bu təyinatların içində də yanlışlıqlar ola bilər. Amma prinsip və qarşı qoyulan hədəflərdə kadr dəyişkənlikləri dövlətin qələbəsinə bizə aparacaq. Cahandar Bey, bilirsiniz ki, bir neçə ay öncə Şəmkir və Cəllabat rayonlarına yeni icra başçıları təyin olundu. Ancaq ardınca elə həmin rayonlardan vətəndaşların şikayətləri, etirazları səsləndi. Yəni, o baxımdan bu dəyişikliklərdən nəticə görürsünüzmü deyə sual edirik. O zaman təyin olunan təyinat daha çox paralel dövlət iradəsini əksiləndirirdi. Açıq desək, bu Ramiz Əmbərov çətəsinin üzvləri kimi dəyərləndirilməlidir. Amma indi olan təyinatlar, təbii ki, az sayılı təyinatdır. Amma hesab edirəm ki, az uzanın 80-ə yaxın bölgələrində bütün icra başçıları artıq dəyişməlidir və dəyişəcək də. Və eyni zamanda siz deyən kimi Şəmkir və digər bölgələrə olan təyinatlar və kimi dəyişməlidir ki, artıq Azərbaycanda idarəçilik tamamilə prezidentin siyasi kursuna uyğunlaşdırılsın. Paralel dövlət sistemi deyirsiniz. Bilirsiniz ki, elə bu günlərdə yeri gəlmişkən Elmlər Akademiyasının prezidenti Ramiz Mehdiyevin istifa ərizəsi qəbul olundu. Yəni bundan sonra bu paralel dövlət olmayacaq mı fikrinizcə? Ramiz Əmbərov için Elmlər Akademiyasında olması paralel dövlətin idarə olunmasına çox yardım olurdu. Nazirləri qəbul edirdi, göstərişlər verirdi. Əlində geniş idarəçilik mexanizmi vardı. Və bu da onun ayrı-ayrı dövlət qurumlarına təsir imkanlarını saxlayırdı. Bugün Elmlər Akademiyasından Ramiz Əmbərov için çıxarılması deyil, əslində elm xadimləri tərəfindən üzdə olan qovulması təbii ki Ramiz Əmbərov için təsir imkanlarını %70 azaldacaq. Siz də adətən müsahibələrinizdə həmişə onun o sistemə çox ciddi müdaxiləsini qeyd edirdiniz. Qeyd etdiyiniz kimi paralel dövlət qurduğunu qeyd edirdiniz. Artıq o sistemdən uzaqlaşdırılır. Amma Təhlükəsizlik Şurasının üzvüdür məncə hələ də. Yəqin gedəcək. Da qalmayacaq ki. Bu qovulmuş adamdır. Adam var işdən çıxır, istirahətə gedir. Adam var onun dəyişməyə mənada özü dövlət məmurudur, işdən gedir, o öz həyatını yaşayır. Bu indiyə kimi öz həyatını yaşamadığına görə, hər zaman başqasının həyatın icraçısı olduğuna görə, bu gündə harda olmasına nasıl olmayaraq, başqaların maraqlarının Azərbaycanda icrasının təminatçısı və təşkilatçısı kimi olur.
olur ve bu cümlə onun elinden icra rıçaklar alınırsa, təsir etmə imkanlarından getirsə məhrum olursa, bu da deməli idarə etmədə artıq özünün o imkanlarını itirmiş olur. İndi bu dönemə kimi Azərbaycanı ilk öncə prezident aparatından dövlətin təpəsindən idarə edirdi paralel dövləti. Eyni zamanda sonraki mərhələdə Elmlər Akademiyasının prezidentliyi kürsüsündən idarə etməyə başladı. İndi də bu gündən çalışacaq ki, Novxanıdan idarə etsin. Novxanıdan idarə edə biləcəyəm yəni? O, təbii ki, bu xəstəlikdir, onunla imtina edə bilməz. O çalışacaq idarə etsin. İndi onunla kim əməkdaşlıq eləyəcək, nə qədər idarə etmə mexanizmlərini qoruya biləcək, hansı rolu oynaya biləcək növbəti mərhələdə biz onu yaxın gələcəkdə görəcəyik. Çünki bu sadə bir çıxartma deyil, bu qovurmanın arxasında Ramiz Ənvərovicin özünə deyil, Ramiz Ənvərovicliyə böyük zərbə dəyəcək, artıq deyil. Bunu Ramiz Ənvərovicilər öz üzərində yaxın günlərdə daha çox hiss etməyə başlayacaq. Yəni deyirsiniz ki, o özü könüllü istifa vermir, məzmuru deyil. Və onun istifa verən çıxar. O hesab edirdi ki, həyat var, dünya varsa bu da var. Bu heç özünün bir insan yaranışından dünyasını dəyişənməyi də bir haqdır. Yaranışı da haqdır, dünyasını dəyişməsi də bir haqdır. O haqda heç düşünmür ki, bu bir zamansa dünyasını dəyişə edə bilər. O ömürlük dünyaya gəldiyini düşünənlərdəndir. Düşünür ki, bəşəriyyət varsa bu da var, bu yoxsa bəşəriyyət yoxdur. Adətən müsahibələrinizdə onun 5-ci kolonun başında durduğunu, bayaq da qeyd etdiniz ki, ətrafında bir çətə var. Bu çətənin fəaliyyəti bundan sonra məhdudlaşacaqmı? Yəni, Ramiz Mehdiyev artıq demək olar ki, zərərsizləşdirilib. Ramiz Ənvərovic əslində qalanda bir 5-ci kolon da deyil. Bu dövlətin tamamilə 70-80 ələ keçirilmiş bir dövlət idi. Dövlət ələ keçirilmiş dövlət. Bəsində heç paralel dövlət də olmur. Dövlətin azdalı özünə çevrilmişdi. Və təbii ki, bu dövlət də öz ətrafının maraqlarına qulluq eləmirdi. Bu dövlət Azərbaycanın yad güclərinə xidmət etməsinə yönəlmişdi. Azərbaycanı başqa güclərin əlində əsir-yesir etməyə yönəlmişdi. Azərbaycanın bütün maddi, mənəvi dəyərlərini darmadağın edilməsinə yönəlmişdi. Və belə bir qurumdan, belə bir idarəçilikdən, yad güclərin Azərbaycanda uzantısından artıq Azərbaycan xilas olmaq mərhələsidir. Sadəcə insanlarımız hələ ki, bu prosesi öz şəxsi həyatlarında bir o qədər hiss etmədiklərindən onun fərqində deyirlər. Yəni, bundan sonra o fərqi hiss edəcəklərmi insanlar? Onu da nəzərə çatdırmaq istəyirəm ki, Prezident bu üç icra başçısını qəbul edərkən video formatda orada məmurların hamısını Prezident başda olmaq şərti ilə xalqın xidmətçisi olduğunu bir daha vurğulayıb. Yəni, düşünürsünüz ki, artıq sistem Ramiz Mehdiyevdən uzaqlaşdı demək olar, bundan sonra bir təmizlik mərhələsi gedəcək. Təbii ki, artıq Ramiz Ənvərovic tərəfdarları deməsək də, çətəsinin nəhəng figurları hədəfə gələcək. Onlar istədi-istəmədi hədəfdə olacaqlar. Onlar mərhələli-mərhələli gedəcəklər. Ramiz Ənvərov çətəsinin, dövlətinin ən üst təbəqəsi nə qədər ona sədaqətli idilərsə, o üst təbəqənin 80-70% yad qüvvələrlə birbaşa direk özlərinin əlaqəsi var idi. Və bu böyük figurların alt figurlarına aşağıya doğru yenilsə bu faiz azalır. Nəticədə xalqın içinə gələndə müəyyən mənada təəssübkeşlər ordusu yaranır və eyni zamanda müəyyən mənada onlardan günlük yaralananlar bundan onu müdafiə edirlər, onun yanındaydılar, ona sosial baza təşkil edirdilər. Və təbii ki, üstdən bu gedəndən sonra 70% təmizləndikcə
getdik alta doğru piramidadan biz hərəkət etsək, bu yuxarı təbəqədə də olan dış güclərə bağlı Ramiz Əmbərov üçün koordinasiyasıyla idarə olunan bir struktur, bir şəbəkə çökməyə başlayacaq. Və nəticədə lab alt tabanıya gələndə təbii ki, biz onları bu çətənin cinayətkar üzvləri kimi qəbul edə bilməyəcək. Çünki onlar aldanmışlar olacaq artıq. Aldanmışlar hökmən bu çətənin o obrazından xilas olmalıdır. Biz də dövlət və millət olaraq bu obrazdan onların xilas olmasında yaxından iştirak etməliyik. Təbliğat ölkədə düzgün qurulmalıdır. Düşünməlidirlər ki, Ramiz Əmbərov üçün onlara işə götürdüyü adamlar, xüsusilə sıravi insanlardan gedir. Onların həyatında müəyyən mənada müsbət rol oynadığı adamlar artıq qəbul etməlidirlər ki, onların öz haqqı olub. Bu Ramiz Əmbərov dövlətin və millətin maraqları üstlərində onlara müəyyən mənada imkan yarada bilib. O imkanlar əslində millətin yaratdığını düşünüb, millətin və dövlətin də himayəsində və onların da bir qulluğunda olmağı özlərinə borc bilməlidirlər, ona yönəlməlidirlər. Biz də bu işdə onlara yardımcı olmalıyıq. Çünki bu insanlar son 30 ildə xəstələnmiş insanlardır, aldanmış insanlardır. Bu xəstə insanları da biz hökmən müalicə etmək, onların cəmiyyətdə yenidən yararlı insanlar olmasına da biz çalışmalıyıq. Nəhəng figurlar deyirsiniz Cahandar bəy, bunlardan konkret adamların adını çəkə bilərsinizmi? Kimdir o çətənin ətrafında? Biz bu haqda çox danışmışıq, bilirsiniz. Zaman-zaman darda çəkmişik. Azərbaycanda olan ünlü oliqarxların hamısı. Heç kim sıradan oliqarx olmayıb bu ölkədə. Hamı o çətənin birbaşa həm xaricdən onlar himayə olunurlar, göstəriş verilib. Baş oyuncuya, baş oyuncu da onların işini, fəaliyyətini koordinasiya edib ki, dövləti daha güclü dağıda bilsinlər, millətə əzə bilsinlər. O cümlədən təbii ki, oliqarx sistemi, nə qədər oliqarx tanırsınız bu şəbəkənin üzvüdür, sıradan bir oliqarx yoxdur. Ən kiçik oliqarx hesab edin ki, Cahangir Əsgərovdur. Amma Cahangir Əsgərov prezidentin yanındadır. Məsələn, bu dəqiqə hamısı oradadır da, nazirdir də, elə bir sinir oliqarxlar gedib, kim gedib ki? İndən belə gedəcəklər. Cahangir Əsgərovun da geçməsi ehtimalı var mı? Hər kəs gedəcək, əzizim. Bu, belə bir məsələdir ki, bugün Azərbaycan dövlətinin maraqlarına vurulan zərbələr, deyək ki, hökmən o qarşılıq olmalıdır. Bu qarşılıq olmasa biz dövlət qura bilmərik. Və eyni zamanda bu çətə üzvləri, Azərbaycanın yeni geosiyasi maraqlarına taban-tabana zidd olan insanlardır. Azərbaycanın yeni geosiyasi siyasətdə yerinin və mövqeyinin gücləndirilməsi hökmən bu cürə qüvvələrdən özünün təmizlənməsindən keçir. Çünki o qüvvələr hər zaman bizə mani ola bilərlər, dövlətə mani ola bilərlər, dövlətin oturuşmasına, qüdrətlənməsinə, güclənməsinə mani ola bilər. Əslində, dövlət bu insanları özlüyündə təmizləyəcək. Özündə yad cisim kimi bunları qəbul edib atacaq. Bunların hamısı da bu formada gedəcəklər. Bu bir tərəfindən. Hələ bu oliqarxiya, iqtisadi strukturları ələ keçirənlər. Respublika prokurorluğuna uzun müddət rəhbərliyi ilə Zakir Qararovlar. Azərbaycan ordusunu məhv edən Nəcməddin Sadıxovlar. Bunların hamısının yaxın dövrlərdə mən hesab edirəm ki, nəinki işdən çıxarılmaları, zərərsizləşmələr, həbs olunmaları da gündəmə gələdi. Yəni, konkret Nəcməddin Sadıqovun da həbsi gözləndirmi? Çünki bilirsiniz ki, onun bir neçə döyüş əməliyyətindən bağlı, hətta dəqiq deyim, mətbuatda gedən məlumata görə Çeyildağ yüksəkliyinin alınmasıyla bağlı əməliyyət zamanı döyüş əməliyyətinin planını ötürdüyü deyilir. Bilirsiniz, artıq Nəcməddin Sadıqovdur, Ramiz Əmbərov, bir çox adamlar millətin gözündə cinayətkar kimi tanınırlar. Onlar cəzaevində olmasalar da artıq insanlarımız onları cəzaevinə göndərib. Bu, sadəcə bunların rəsmiləşməsi qalır. Bu insanlar Azərbaycanda
hərəsi öz strukturunda, öz fəaliyyət sferasında elə ziyanlar vurublar ki, o ziyanlar Azərbaycanı 10 illərlə geri atıb. Azərbaycanı 30 il erməni işğalında saxlayıb. Azərbaycanın milli mənəvi dəyərləri tapdalanıb. Azərbaycanın demokratik təsisatlarının qurulmasının qarşısı alınıb. Azərbaycanın siyasi mühiti iflic vəziyyətə gəlib. Azərbaycanda olan insanlarımız ayrı-ayrı siyasi qüvvələrin içində yaşayaraq özlərinin aldanmağını hələ də bilmirlər. Nəyə qulluq etdiyini hələ də bilmirlər. Azərbaycanın belə bir durumda yenidən əslində qurulma prosesi başlayıb və millət olaraq da Azərbaycanın yenidən qurulmasında hər kəs iştirak etməlidir. Ramiz Əmbərovicin dövlətində yer alan, Azərbaycanın milli mənəvi dəyərlərinə zərbə vuran bütün qüvvələr kimliyinə nasıl olmayaraq, iqtidarlı və müxalifətli öz haqqını cəzasını almalıdır. Ramiz Mehdiyevin həbsini gözləyirsiniz Candar bəy? Mən hesab edirəm ki, Ramiz Əmbərovic könüllü bilgisayarını açmalıdır. Bilgisayarda olan bütün bilgiləri dövlətə verməlidir. Hansı zaman, hansı cinayətlər eləyiblər. Bu ilk etiraf Ramiz Əmbərovicdən başlamalıdır. Hansı partiyaları idarə eləyib? Onları necə ələ keçirib? Onlarla hansı formatda əməkdaşlıq eləyib? Niyyəti nə olub? Eyni zamanda hansı xarici qüvvələrlə birbaşa iş birliyində olub? Xüsusilə Fətullah Gülən, İran, Yerevan və Moskva qüvvələrindən bu nə kimi iş birliyində olub? Bunu dövlətə təhvil verməlidir. Bütün bilgiləri dövlətə könüllü olaraq verməlidir. Oligarxiya sistemini necə idarə edir? Özünüzü istəyirəm, könüllü təhvil verəcək mi? İndi dava onun üstündə gedəcək təbii ki. İctimaiyyət olaraq siz, biz, media, millətimiz və dövlətimizin özü gerçək bir dövlət anlayışı məhz Ramiz Əmbərovicdən bunu tələb edəcək və mən hesab edirəm ki, maksimum biz buna nail olmalıyıq. Cahanda bəy, başqa bir məsələyə diqqət çəkmənizi istəyirəm. Bugünlərdə Milli Məclisdə keçirilən iclasda dini etiqad haqqında qanuna təklif edilən dəyişikliklərin müzakirəsi zamanı Bəlahət İbrahim qızı belə bir fikir səsləndirdi ki, mən parlamentə dünən gəlməmişəm, Ulu Öndər mənə 5 dəfə etimad edib. Yəni bu fikirlə xanım deputatların təyin olduğunu göstərir, yoxsa necə? Əslində, Məlayət xanım Yeni Azərbaycan Partiyasının elitasından uzaqlaşmış bir adamdır, bilirsiniz. Və təbii ki, Yeni Azərbaycan Partiyası tamamilə Ramiz Əmbərovicin himayəsi olanda, himayəsində olanda və onun idarəçiliyində olanda bu insanlar bütün qurum və quruluşları da hər yerə almışdılar. Dövlət əl aldıqları kimi Yeni Azərbaycan Partiyası da qüvvələrin əlində idi. İndi bilirsiniz ki, Yeni Azərbaycan Partiyasının son qurultayından sonra partiyada ciddi dəyişkənliklər baş verir, təmizlənmələr baş verir. Bu təmizlənmələrin içərisində də təbii ki, Məlahət xanımın özü də var. Yəni o təmizlənməlidir? Gedib, bilirsiniz, Nəsimi Böyük Şöbəsinin sədri deyil idi mi, bölgə başqanı? Bugün yoxdur orada. Artıq bu Ramiz Əmbərov məktəbinin Yeni Azərbaycan Partiyasında gücü bir il bundan qabaq başlayıb artıq dağılmağa. Yeni təyinatların içərisində də təbii ki, keçmiş ilişkilərdən yararlanıb qalanlar da var. Və eyni zamanda bu gün hələ də tam təmizlənmə olmuyor. Bütün bölgə başqanları bildiyim qədər dəyişib və eyni zamanda siyasi idarə etmə, idarə heyətin üzvləri də dəyişib, amma bu dəyişmələrin içərisində hələ də Ramiz Əmbərovicin nəfəsini daşıyanlar var. Bunun üçün bu proses Yeni Azərbaycan Partiyasında baş vermiş bu dəyişənliklər indi bizim Azərbaycan dövlətinin icra strukturlarında paralelliyini göstərəcək. Bütün rayonlardan, o cümlədən icra başçıları, Yeni Azərbaycan Partiyasının sədrləri gedən kimi icra başçıları da gedəcək. Və yeni gələn icra başçılarının da
Yeni Azərbaycan Partiyasına təhsil imkanları, mən hesab edirəm ki, partiya rəhbərliyi tərəfindən zərərsizləşəcək. Partiya rəhbərliyi tamamilə Yeni Azərbaycan Partiyasının idarəçiliyini öz üzərinə götürəcək. Nəinki icra başçılarının diktəsinlə idarə olunan Yeni Azərbaycan Partiyasının bölgə başkanlığı. Bu baxımdan da biz təbii ki, Yeni Azərbaycan Partiyası ayrı bir struktur olsa da, Azərbaycanımızın əsas gücünü təşkil edən, dövlətimizin ciddi bir qüvvəsi olan, Azərbaycanın ictimai siyasi mühitinin birbaşa təsir olduğuna görə, dövlət quruculuğunda önəmli yer tutduğuna görə, bizim bu partiya haqqında danışmağımız bir vətəndaş kimi borcumuzdur. Və təbii ki, biz də çalışarıq ki, istəyərik ki, Yeni Azərbaycan Partiyasında baş vermiş bu müsbət dəyişənliklər öz haqlı yerini alsın. Gerçək ki, Azərbaycanda paralel dövlətin nəzarətində və ciddi təhsil imkanlarında olan bu partiya birbaşa partiyanın sədrini və partiyanın funksionerlərini, sıravi üzvlərini iradəsini əksilətdirsin, partiya çevrilsin, Azərbaycan siyasi mühitinə də yenilik gəlsin. Bu ciddi bir məsələ. Təbii ki, xanım İbrahimova bu fikri səsləndirməklə bu köhnə dünyasından danışır. Azərbaycanda nə baş verdiyinə görünür, xanımın hələ tam anlayışı yoxdur. Yaxın zamanda bütün bu cürə düşünən insanlar ölkədə nə baş verdiyini fərqində olacaqlar. Hesab edirəm ki, onlar 5 dəfə millət vəkili seçiləndə necə seçildikləri haqqında xalqa hesabat verəcəklər. Azərbaycanda baş vermiş xəyanətin bu və digər formada iştirakçısı olduqlarına görə hesab edirəm ki, xalqdan da üzr istəyəcəklər. Cəhanda bəy, paralel dövlət deyirsiniz. Paralel dövlətin parlamentdə də nümayəndələri çoxdur mu sizcə? Təbii ki, bilirsiniz, 2019-cu ildə dövlət başçısının birbaşa göstərişinlə Azərbaycan yeni parlament seçkilərinə gedəndə prezident Yeni Azərbaycan parlamenti yenilənməsi haqqında qərarlıydı və fikri də o idi. Təbii ki, o zaman dövlətin içərisində dövlət olan güc məhz yenə də parlamentin yenilənməsinə imkan vermədi. 120 millət vəkilindən haradasa 70-80-i yenə öz yerində qaldı. Bu, təbii ki, o dövür, bu dövür tam qəbul edə bilərik ki, yenə də paralel dövlət məclisin formalaşmasında özünün 70-80% gücünü qoruya bildi. Bunun da təbii ki, başçısı, lideri bu işi koordinasiya edən Enverovic. Hətta o dövür yadınıza gəlir, Elmlər Akademiyasında prezident olsa belə nazirləri toplantısını keçirirdi, göstəriş verirdi. Hərəsinə bir tapşırıq verirdi, xatırlayırsınız yəqin. Bu hərə o dövr, o özünü dövlətin gerçək birinci gücü hesab edirdi. Və o niyyətlə bu işləri həyata keçirirdi. Və təbii ki, belə bir iradənin nəticəsində də məclis formalaşıb Azərbaycanda. Və bu məclis bugün təbii ki, piramida dağıldıqca məclis biraz rahatdasa da bugün bu məclis həm də günahkarların iştirak etdiyi bir məclisdir. Bu günahkarlar da günahlarını hükmə boyunlanmalıdır. Bu halda deyirsiniz ki, günahkarların iştirak etdiyi bir məclisdir. Məclisin yenilənməsinə, yeni seçkilərin keçirilməsinə ehtiyac var mı? Hökmən. Azərbaycanda mənim bir təklifim olub, indiyə kimi hesab edirəm ki, məclis bugün buraxılmalıdır. Çünki hər an təhlükə mənbəyidir. Bugün Azərbaycana qarşı bir dış təhlük olarsa, bu məclis yığışıb ölkə dövlət başçısına və millətimizə belə qarşı hər hansı bir qərar verə bilərlər. Yad güclərin əlini oynaya bilərlər. Bugün bunlar fürsət axtarı gözləyirlər. Belə bir qüvvələrdən biz xilas olmağımız üçün, belə bir məclisin ən azından təhlükəsindən xilas olmağımız üçün hökumət məclis toplanıb dövlət başçısının iradəsində özünün bütün yetkinlərini az saylı bir məclis üzvlərinə verib özünü buraxmalıdır. Məsələn, 25 saylı bir məclisə quruma verə bilər, keçid məclisi olaraq. Bu
bu keçid məclisindən növbəti parlament seçkilərinin keçirilməsinə qədər fəaliyyət göstərə bilər və dövlətin qanunverici funksiyasını həyata keçirir. Yeri gəlmişkən bir məsələni xatırlatmaq istəyirəm Cahandar bəy. Artıq 1992-ci il Xocalı soyqırımından 30 il keçirir. 25 fevrala sayılı günlər qalıb. Yəni buna baxmayaraq Azərbaycan parlamenti hələ də Xocalı soyqırımını tanımır. Bu nə demək olur ümumiyyətlə? Azərbaycanda dış güclərin örgütlədiyi, hakim olduğu bir dövrdə dövləti daha çox güc əldə edən paralel dövlət Azərbaycanı 30 il işğalda saxlayıb. Öz himayəsində idarə edir və ölkədə bütün bir çox cinayətlərin gerçəkləşməsinin rəhbərini həyata keçirir. Vaxta mətbuatda da yazılıb, dövlət səviyyəsində yüksək Çinli məmurlar da vaxta danışır. Məsələn, Hacı Məmmədov kimi bir cinayətkar sətənin himayə olunması, ölkədə bir çox qapalı cinayətlərin qapalı qalması, eyni zamanda əsgərdə, ordumuzda, sivil həyatımızda baş verən bir çox qətillərin açılmamasında bu güc rol oynadığına görə onlar açılmıyor. O güc Azərbaycanda olduğuna görə 30 il işğal olmuşuq. O güc güc olduğuna görə tərtər cinayət kimi cinayətlər baş verir və təbii ki bu güc hələ də zəif olmadığına görə biz dünənə qədər bütövlükdə Qarabağı işğaldaydıqsa, saxlayırdıqsa, qalardısa, bu gündə həmin gücün sayəsində Xocalımız qalır. Biz bu gücü zamanında təmizləmək imkanında olsaydıq, mən hesab edirəm ki, Azərbaycan heç Rus sülh məramları gələ də bilməzdi. Rus sülh məramları adında əslində qalanda Rus terror məramları gələ bilməzdi və təbii ki, biz bu gündə Xocalı ilə bağlı sizin suallarınızın qarşısında qalmazdı. Bir məsələyi də qeyd edim Cahandar bəy. Yəqin bu günlərdə sosial şəbəkədə deputat Tahir Kərimlinin videosunu izlədiniz. Yəni çox bir emosional çıxışı var idi. Mən Qafqazam, mən Səhəndəm, bu cür bir emosional bir çıxışı var idi. Təbii. Necə qarşıladınız bir partiya sədri olaraq? Normal bir deputata uyğun bir davranış idiniz? Mən əslində qalanda vicdanlı bir vətəndaşın hər şeyini qayb etməsinə bir üsyanı kimi dəyərləndirdim. O dərk edir, şehrin dəyərində də silir ki, bunda bir vətən sevgisi var. Amma o dərk edir ki, o istifadə olunur. Onun bütün xarakterini alıblar əlindən. Və əslində o xarakteri əlindən alınmasına üsyanı edirdi. Orada gördünüz ki, məni öldürmək istəyirlər deyir. Bəli. Əslində, o demək istəyir, demirdi ki, fiziki mənadan onu öldürə bilərlər. Mən belə qəbul etdim ki, Tahir Kərimli demək istəyir ki, mən ölmüşəm. Və bu ölməyinin də səbəblərini düşündükcə havalanıb və elə bir içimlə, həyat tərzimlə qarşılıqlı ziddiyyətli olan bir həyatı və dünya görüşü arasında, əməllər arasında olan bir uçurum onu belə bir açıqlamaya məcbur etmişdi. Mən hesab edirəm ki, bu artıq necə deyərlər, Tahir Kərimlinin keçmişi Azərbaycanımızın da gələcəyi üçün bir dərs olmalıdır. Cahandar bəy, mövzudan kənar bir məsələni də diqqətinizə çatdırın. Bu günlərdə bilirsiniz ki, Heydər Əliyev prospektində bir qrup tır sözcüsü yolu kəsdi, öz haqlarını, etiraz səslərini ifadə etdilər. Ancaq bu tır sözlərinin başında dayanan Rəmiş Cəfərov və digərlər həbs olundu. Eyni zamanda onların sonradan sosial şəbəkədə üzr istədikləri video yayıldı. Bu məsələyə sizin yanaşmanız necədir? Bir vətəndaş sahibkar öz hüquqlarından bağlı bir narazılığını ifadə edirsə, onun həbs olunması, o cür üzr istəməsi doğrudur mu sizcə? Mən burada qaranlıq məqamlar var. O qaranlıq məqamların açılmasını istəyirəm. Birinci, 4 tır sürücüsü
net oldu ki, bizce belə bir aksiyaya keçmək haqqında qərar verdilər. Təbii ki, hər bir vətəndaş öz haqqını müdafiə etməyə bacarmalıdır. Doğrudur mu? Təbii. Eyni zamanda hər bir vətəndaş öz haqqını müdafiə edəndə başqasının haqqına girməməlidir. Sözsüz. Və eyni zamanda vətəndaş haqqını müdafiə edəndə qanunu haqlarını, qanunu tapdalanmamalıdır. Yəni, qanunsuzluq üzərində qanun uğrunda mübarizə aparmamalıdır. Bu baxımdan mən orada bəzi məqamların aydınlaşmasının tərəfdarıyım və hesab edirəm ki, bugün həssas bir dövrdə tır sürücülərinin də müəyyən mənada kimlər tərəfindənsə istifadə oluna bilər düşüncəsi məndə bugün var və eyni zamanda təbii ki, bir tır sürücüsü bir ailənin başçısıdır. Bir ailənin başçısında ailədən uzaq düşməsi və ailənin deyək ki, maddi gücünün təminatçısı olaraq ailədən uzaq olması da təbii ki, arzu olunan deyil, qəbul olunan deyil. Və eyni zamanda bugün qərar vermək üçün biz ziddiyyətli bir durumdayıq. Bunu hökmən aydınlaşmalıdır ki, vətəndaşlarımız haqna haq döyülməsin. Adamlar döyülür, səbəbini bilmir. Amma əslində qalanda bəlkə də haqlı döyülür. Bunlar açılmır. Başı yarılır, gözləri şişir, sonra örtbasdır olunur. Və eyni zamanda niyə el oldu, özü düşünür, bilmir, niyə getdi, niyə döyüldü. Və eyni zamanda bəzi həbslər baş verir, cəmiyyətimiz onun mahiyyətinə dərk edə bilmir. Məsələn, Tofiq Yaqublunun döyülməsi, Ələliyevin həbs olunması, Aslan İsmailoğlu, İlham Aslanoğlu həbs olunması kimi həbslər təbii ki, bugün anlaşılan deyil. Səbəblərini hələ də axtarırıq, müzakirə edirik, tam bir qərar verə bilmirik. Niyə görə həbs olunurlar? Məqsəd nə olur? Burada Azərbaycanda bunu hansı qüvvələr həyata keçirə bilir? Bütün bu məsələlər təbii ki, bugün həm də bizi nə qədər ağırdırsa, Azərbaycan cəmiyyəti üçün yararlı olan insanların həbsi və döyülməsi təbii ki, qaranlıq qalır. Eyni zamanda təbii ki, bugün həbs olunan Əli Əliyev açıqlama verir ki, çəldə məni öldürmək istəyiblər. Bu, təbii ki, Azərbaycan ictimai siyasi həyatı narahat edici məsələlərdir. Amma bu cəzaevində bir vətən həbs olunan bir adamı kim öldürə bilər? Ona kim qalxa bilər? Onu kim təşkil edə bilər? Bunların hamısı müzakirəli məsələlərdir. Niyə görə bu baş verməlidir? Bu necə ola bilər? Ciddi suallardır bunlar. Söhbət kimisə döyülüb həbs olunmasından və eyni zamanda cəzaevində ölümlə hədələnməsindən görüntüsünə getmir. Bunun dərinlikdə olan mahiyyətindən söhbət gedir ki, bu bir dövlət qurucuğunda olduğumuz bir yolda bunun içində olan qüvvələr kimlərdir? Və eyni zamanda bu qüvvələri təbii ki, bilirik ki, bunu kimlər edir böyük mənada. Detalları bizim üçün bu dünya qaranlıqdır ki, hansı əllərlə bunu edirlər. Mən də hesab edirəm ki, paralel dövlət Azərbaycanda dövlət hələ keçirən yad dövlət, düşmən dövlət zərərsizləşdikcə Azərbaycanda olan bu negatiflərin hamısının qarşısı alınacaq və gün o gün olacaq ki, Azərbaycanda qaranlıq qalan bütün cinayətlərin üstü açılacaq. Bu qüvvələr gedəndən sonra Azərbaycanda Hacı Məmmədov cinayətləri, bu eyni zamanda Mahir Abdullayevin, Elşad Abdullayevin qardaşının, Sevinç xanımın Türkiyədə öldürülüb cinayətinin örtbasdır olunması, bunun kimi təkif o deyil, Ziyad İniyatovun öldürülməsi cəmiyyət üçün qaranlıqdır, Afəddin Cəlilovun öldürülməsi, Şəmsi Rəmzanın öldürülməsi, Ralizayevin öldürülməsi, bütün bunların hamısı Azərbaycan istimaiyyətini və dövlətimizin gələcəyinin düşündürə məsələlərdir. Bu, bir millətin, bir dövlətin vaka məsələləridir ki, bu cürə cinayətlər qaranlıq qala bilməz. Onun üçün də biz bunların hansı çətələr tərəfindən keçərləşdiyini təqribən bilirik, görürük, düşünürük, amma bunun hökmən hüququ
çalarları cəmiyyət üçün aydınlaşmalıdır, izahatı verilməlidir və gerçəkdən də bunu həyata keçirən bu çətənin ayrı-ayrı üzvlərinin rolu və yeri müəyyənləşməlidir ki, cəzalarını layiqincə ala bilsinlər. Çox sağ olun, Cahandar bəy, təşəkkür edirəm.